təng gün saat 20:45 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadi sərhəd təsasının Cəbrayıl rayonunun Şıxalı Ağalı kəndi yaxınlığındakı zastavasının xidməti ərazisində 6 silahlı şəxsin İrandan Azərbaycan istiqamətində dövlət sərhədini pozmaları müşahidə olunub. Sərhəd pozucuları əmrə tabe olmayaraq nariyada qarşı odlu silahdan atəş açmaqla sərhədçilərin həyatına qəsd cəhd eliyiblər. Sərhəd pozucularından biri zərərsizləşdirilib, digər 5 nəfər ərazinin sıx qamışlıq, havanın qaranlıq olmasından istifadə edərək uzaqlaşıb. Zərərsizləşdirilən sərhəd pozucusunun İran vətəndaşı, 1996-cı il təvəllüdlü Behnam Balay olduğu müəyyənləşib. Onun yanında Kalaşnikov avtomatı, 3 bağlamada çəkisi 32 kq 270 qram narkotik vasitə aşkarlanıb və sərhəd pozucularının saxlanılması üçün həyata keçirilən intensiv tədbirlər nəticəsində həbir İran vətəndaşı Məhəmməd Zarehi tağı aşkar olunaraq saxlanılıb. Digərlərinin yerlərinin müəyyən edilməsi istiqamətində qoşun və əməliyyat axtarış tədbirləri həyata keçirilir.